Peygamberin ölçüsü deyir. Təzim edin mənə. Həşdən siz ifayət edəmişsiniz. Niyə? Sənin hakimiyyətin qılınc və qorxu üstündə bərqərar. Xırda həşarat, yerə həşaratdan qorxur. Onun qurtdan. Kütsüz adam güclüdən. Sən bəşər Allahdan. Dünyanın özü qorxu üstə bərqərar deyil mi? Güclü, güclüsüz insan yoxdur. Kamil insan var, bir də zahir. Zahirin tərzi həyatı, heyvanatın tərzi həyatı ilə doğrudan da uyğundur. Qılınc, küllü qırğın, din, Allah qorxu. Hamısı hükümdanlıq üçün gərəkdir sənə. Əcəlim çatacaq, mən də kəsəcəyəm bu dünyadan. Amma Allah qorxu çıxmayacaq insanın bu canından. Seli, daşqının zəlzələsi var bu dünyanın. Kamil insan bir aləmin sirrinə vaqif olacaq və heç nədən qorxmayacaq. Qorxusuz insan insan deyil, qudurmuş itdi. Gözdən qoymayın birisi. Hökmdar, hökmdar, onu bıraxmaq olmaz. Nə istəyirsiniz? Hər səfərdə validatımın yarısını sizə verirəm, bəs siz nə verirsiniz mənə? Hamısı ki, ananızın qüdrəti.